Salam əzizlər, keyfi sazdır. Ərik qeysə basın püfünü gədirəm ki, pişirmə. Təbən 1 kilo əriyi 250 qram da qət tökəcəksiniz. Çünki şəkər pişağı yendirək, qət yendirməz. Təbən 1 liman yağında su tökəcəksiniz qabın təkinə. Budur, müşahidə görürsünüz. Ondan sonra qoyacaqsınız hududan. 40 dəqiqə yarım saat qeynəyəcəkdir. Elə ki, qapağı qoyacaqsınız üstünə, qeynadı. Ondan sonra qapağı götürəcəksiniz, baxa, biraz bu qeynəyəcək, sonra çəkəcəkdir. Elə ki, çəkdi, təkində atsa qalanda su, ondan sonra sizin qeysəvaz amadədir. Təqdim tamam əzizlərimizə. Özü rahatdır, çətinliyi də yoxdur. Bətər də xunsazdır. O adamların ki qansızdılar, bətər niyazlar, bədənə niyazlar vardır. Bu ərik qalxıdır, təbərzədir, nəsilidir. Təqdim tamam əzizlərimizə. Ya Əli, Xuda.